Bugün Prezident Administrasiyasının sabiq aparat rəhbəri, AMEA-nın prezidenti Akademik Ramiz Mehdiyev verdiyi müsahibədə bildirib ki, ona əsassız tənqidlər narahat etmir. Onu narahat edən yaxşılıq etdiyi, həyatını belə xilas etdiyi, ayağa qaldırdığı və onu görəndə baş əyən adamların bugün ondan üz döndərməsidir. Stat. Əgər həmin şəxslər barəsində əlimdə olan faktları ortaya qoysam, onlar gərək Respublikadan baş tutub qaçalar. Onlardan bəzilərini isə məhkəməyə verəcəm. Statın sonu. Bugün həbsdə 9 gündür ki, ölüm azlıq aksiyası keçirən Tofiq Yaqublu ailə üzvləri ilə görüşür. Qızı Nigar Həzi atasının səhhətinin pisləşdiyini bildirib. Tofiq Yaqublunun həkimi Adil Qeybulla isə Yaqublu azlığa bir az da davam etsə, onun komaya düşəcəyini bildirib. Berlində Tofiq Yaqublunun həbsinə etiraz olaraq aclıq aksiyası keçirən bloger Orxan Ağayevin vəziyyəti pisləşib. Onu müayinə etmək üçün təcili yardım çağırılıb. Livanın paytaxtı Beyrutda güclü yanğın olub. Hadisə yerində yanğından əvvəl güclü partlayış səsləri eşidilib. Beyrut limanında avqustun 4-də də güclü partlayış baş vermişdi. Hadisə nəticəsində 190 nəfər dünyasını dəyişmiş, 6000-dən çox insan isə yaralanmışdı. Bugün Azərbaycanda daha 142 nəfərdə koronavirus aşkarlanıb. 150 nəfər sağalıb, 1 nəfər ölüb.